Sənə lazımdır balaca. Bugün bu şöbə rəhbəri mənəm. Buyurun Sumiyə xanım. Salam, xoş gəlmisiniz. Nə işləmək istəyirsiniz? Harda qaldı rəhbər? Salam, zəhmət olmasa bunları imzalayardınız. Ventanın proqram təlimatı nə oldu? Hazırlayıram. Gəlin görün bura. Biraz tez gəlin. Sizə demişdim bu dinozavru posta əlavə eləyin. Elədiniz? Baş üstə eləyərik. Sizə demişdim şirkətin divarlarını boyayın. Elədiniz? Oldu, eləyərik. Sizə, bizim gizlənqaç təlimiz var idi. Nə oldu ona? 10 dəqiqəyə başlayırıq. Gedə bilərsiniz. Hamı şöbəsi haqqında danışsın. Gələcək bizim əlimizdədir.